Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü münasibətilə Beynəlxalq Qalereya tərəfindən Vətənpərvərlik Etüdləri layihəsi çərçivəsində İsmayıllı Mənzərələri adlı etüd sərgi keçirildi. Yeni Azərbaycan Partiyası Yasamal Rayon Təşkilatı, Yasamal Rayon Heydər Əliyev Mərkəzi və Dağlıq Şirvan Regional Mədəniyyət İdarəsinin tərəfdaşı olduğu İsmayıllı Mənzərələri etüd sərgisinin təşkilatı dəstəyi Zəngəzur Harmony Wellness Resort Otel tərəfindən təmin olunub. Səhər saatlarında Bakıdan İsmailiyyə yola düşən rəssamlar yol boyu Papalyar müğənnim Mütəllim Mütəllimovun canlı ifa etdiyi vətənpərvərlik ruhu musiqi sədaları altında səyahət ediblər. Ona ilhamlanaraq istəyirəm Aslan Aslanov sözləri və musiqisi Telman Hacıyevə məxsus olan Layələr mahnısını ifa edeyim. Hər zaman biz onu Rəşbəbətovdan dinləmişik. İndi də bağcı da məndən gəlsin. Yazın əvvəlində Gəncə çölündə, yazın əvvəlində Gəncə çölündə çıxıbdır yenə də düzə lalələr, düzə lalələr. Yağışdan islanmış yarpaqlarını səribdir çəmənə düzə lalələr, düzə lalələr. Lalələr, la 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 la. İsmayıllı rayonunda İcazkar Təbiət Qoynunda yerləşən möhtəşəm Zəngəzur Harmony Wellness Resort Oteldə qonaqları istirahət mərkəzinin rəhbəri, Qarabağ müharibəsi veteranı ehtiyatda olan Polkovnik Məzahir Həsənov qarşılayıb. Müxtəlif yaş qrupundan olan 50 nəfər rəssam İsmayıllı rayonunun möcüzəvi təbiət güşələrindən olan Zəngəzur Otelinin ərazisi ilə tanış olduqdan sonra ərazidən görünən təbii mənzərələri fırça ilə kətan üzərində canlandırmağa başladılar. Etüd sərginin fəxri qonaqları olan Qırğız Respublikasının Azərbaycandakı Fövqəladə Səlahiyyətli Səfiri Qayrat Osmanaliyev, Ağdam rayon Heydər Əliyev Mərkəzinin rəhbəri Namiq Həsənov, tədbirin iştirakçıları, Dağlıq Şirvan Regional Mədəniyyət İdarəsinin əməkdaşları Səxavət Zülfiyev, Əli Sultan Sadıqov, ixtiraçı rəssam Azim Mirzəliyev, Nizami rayon 24 sayılı seçki komissiyasının üzvü Bahar Bağrova rəssamların yaradıcılıq prosesini yerində izləyiblər. Sonda rəssamların bir neçə saatlik gərgin yaradıcılıq əməyinin nəticəsi olan əsərlər nümayiş olundu. Etüdlərin çəkilməsi yekunlaşdıqdan sonra keçirilən tədbirdə çıxış edən Zəngəzur Otelinin rəhbəri Məzahir Həsənov iştirakçıları 9 may faşizm üzərində qələbə günü münasibətlə təbrik edərək 2020-ci ilin vətən müharibəsində və 2023-cü ilin bir günlük antiterror əməliyyatında Müzəffər Ali Başkomandan cənab İlham Əliyevin rəhbərliyi ilə qəhrəman Azərbaycan Silahlı Qüvvələrinin qazandığı tarixi zəfərin əhəmiyyətindən danışıb. Ölkəmizin ərazi bütövlüyü və suverenliyini təmin etməsinin şanlı tariximizə qızıl hərflərlə yazıldığını bildirib. Ulu öndər Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü münasibətilə üzərində ümummilli liderin portreti olan 100 ədəd forfor vaza və xüsusi olaraq xalicdən gətirilmiş 100 ədəd kedr ağacının Şuşaya hədiyyə olunduğunu qeyd edib. Beynəlxalq Qalereyanın direktoru və etüd rəhbəri Elnur Əskəndərova, Agin Əzizovanın layihə rəhbəri olduğu İsmayıllı mənzərələri etüd sərgisinin uğurla yekunlaşdığını diqqətə çatdırıb, tərəfdaşlara, xüsusilə də təşkilatı dəstəyə görə Zəngəzur Otelinin rəhbərliyinə təşəkkürünü bildirib. Vətənpərvərlik etüdləri layihəsi və Beynəlxalq Qalereyanın fəaliyyəti haqqında iştirakçılara ətraflı məlumat verib. Daha sonra rəssamlar və tərəfdaşlar sertifikatlarla təltif olundular. Ulu öndər Heydər Əliyevin
101-ci il dönümünə həsr olunmuş, hər il davamiyyətli surətdə bütün rayonlarımızda təşkil olunan vətənpərvərlik etüdləri və sərgiləri indi isə hal-hazırda Zəngəzur oteldə, İsmailidə təşkil olunmuşdur. Və beləliklə, ya Yasamal rayon təşkilatı, Yasamal rayon Heydər Əliyev mərkəzi, Zəngəzur Harmony Wellness Resort və Beynəlxalq Qaleriya tərəfindən keçirilən Ulu Öndər Heydər Əliyevin anadan olmasının 101-ci il dönümünə həsr olunmuş Vətənpərvərlik etüdləri layihəsi çərçivəsində İsmaillı mənzərələri adlı etüd sərgidə təbiətini canlandırdınız. Bunun üçün sizlər xatirə diplomu ilə təltif Tədbirin bədii hissəsində istedadlı müğənni Mütəllim Mütəllimov və İsmaillı rayonundan olan sənətçilər konsert proqramı ilə çıxış etdilər. Həmişə fəxr etmişəm. Bu yerdə fəxr etməmişəm. Mən Azərbaycanlıyam. Səs. Gözlərində açılır bu millətin səhəri Sənin adınla bağlı bu xalqın hər zəfəri Qədəmin dəyər yerdə səhralarda gül açır Gülüstana çevrilir yurdun kəndi şəhəri Güneş doğur elə bil, arda çəkilir adım Dosta fəxalət gəlir, gözü kör olur yadım Azərbaycan deyəndə səni düşünürük biz Azadlıq inamı xalqa sən bağışladın Sən elə bir zirvəsən Gücümüz, kuvvetimiz
Sen bizim bu dünyada en büyük servetimiz. Milletin imzası var imzaların içinde. Sana halaldır halal gül gül mehebbetimiz. Sen ele bir zirvesen kime kâr nedir geleceğim? Ne kadar Azerbaycan, ne kadar bu millet var. Heyder halkım diyecek, o heyder söyleyecek. Heyder halkım diyecek, o heyder. Yaşasın Azerbaycan. Alkışlarınız gelsin. Var olun.